Salamlar, mən Maşfa. Bu günləri Futbol Tenable oynayan Part 10. Deyir, ən bahalı Manchester United transferləri. İlk olaraq zaten rekord olan Pogba ilə başlamaq istəyirəm. Ya 3 ya da 2 olacaq. Bu dəqiqdir, ilk üçdədir. Bəli, 1. Antony 95 milyon. Rahat ikincidir. Bəli. Maguire onsuz da bilirik. İri. 4 ya da 3 olar. Bildiyimə görə 3-dür. Aha. Zunha. Ya 10. Okay, Sancho. Jadon Sancho. Hoppa. Lukaku. Nə olar qəşəng bir yerə getsin. Hoppa. Lukaku, okey. Hojlund. Belə yazır Hojlund, hə. Hoppa. Di Maria bilmirəm Realdan neçəyə transfer olmuş, yoxlayaq. Bu nədir? Di Maria. Angel Di Maria. Haydi 9. Dostlar, onda da bu ilklərindən baxaq. Benjamin Sesko. Oho. Bir də M, B, U, M. Qəşəng. Part 11 üçün like atıb abunə olmayı unutmayın.